Fransa prezidenti Emmanuel Macron Parisdə Misir dövlət başçısı Əbdülfətta Əssisi ilə görüşüb. Təkbətək müzakirədən sonra hər iki lider kütləvi informasiya vasitələri qarşısına çıxıblar. Macron Fransa ilə Misir arasında Aralıq dənizi və Yaxın Şərqdə sabitlik üçün əhəmiyyətli bir strateji tərəfdaşlığın olduğunu ifadə edib. O, Livyada qalıcı bir siyasi həll yolu axtarışında olduğunu vurğulayıb. Orda Türk və Rus muzdularının mövcudluğunu davam etdirdiyini iddia edib. Fransız lider bu baxımdan Misir irin rolunun əhəmiyyətli olduğunu bildirib. Şərqi Aralıq dənizindəki əlaqəli ölkələrlə əməkdaşlıq etdiklərini bildirən Makron Misirlə bir çox mövzuda ortaq fikir və narahatlıqlara sahib olduqlarını vurğulayıb. O, Misirlə terrorla mübarizədə əməkdaşlığın artmasının vacibliyini bildirib. Liviyada Türkiyənin tək tərəfli addımlar atdığını bildirən Makron Fransa da mətbuatın azad olduğunu qeyd edib. Karikaturaya gəldikdə bu Fransanın müsəlman dünyasına mesajı deyil, bir insanın təhribat xarakterli ifadəsidir. Ölkəmin buna haqqı var. Çünki burada İslam yox, Fransa qanunları tətbiq olunur. Mən sizin üçün bunu dəyişdirə bilmərəm. Bu cizgi filmlərini Fransa hökuməti ərsiyə gətirməyib.